Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük sizləri yenə növbəti söhbətimizdə. Biz artıq neçə müddət nizamili ilə bağlı, nizami yaradıcılığına daha çox diqqət ayırırıq. Ümumiyyətlə, tək bizim məclisimiz yox, həm dövlət televiziyasında başqa layihələr həyata keçirilir bu xüsusda, həm də ölkə ərzində başqa mədəni təşkilatlar, təhsil təşkilatları çox xüsusi diqqət ayırır nizami mövzularına ki, bu da təbiidir. Biz müəyyən kriteriyalardan nizami yaradıcılığına toxunmuşuq, amma bugün istərdik xəmsənin üzərindən bir mərhələli şəkildə keçid eləyək. İlk dastanı, poeması olan Sirlər Xəzinəsi, sonra Xosrov və Şirin, Leyli Məcnun, Yeddi Gözəl və İskəndərnamə. Bunun özünü bir xəmsənin içi ilə bir səyahət kimi, bir səfər kimi adlandıraq şərt olaraq belə bir fikrimiz var və təbii ki, bunun başlanğıcı Sirlər Xəzinəsinə düşür və Sirlər Xəzinəsinin başlanğıcı da sözün üzərində qurulub. Təbii ki, dastanın əvvəlində olan münacatlar, nətlər, bu ənənəvi qaydada istənilən bir əsər şərq ədəbiyyatında mütləq Allahın vəsfi ilə başlayırdı. Sonra tohid məsələləri daxil olurdu ortaya, sonra nübüvvət, Peyğəmbərin vəsfi, meyraz namələri, hətta bir neçə meyraz namə var. Sirlər Xəzinəsindəki biz bu xüsusda söhbət edəcəyik. Amma bir yaradıcı adam olaraq bizim üçün ən maraqlı məqam orada Nizaminin həm əsərə, həm də xilqətin başlanğıcı olaraq sözün üzərində konsentrasiya eləməkdir. Biz bilirik ki, bizim Qurana görə də ümumən İbrahimi dinlərin hamısının kökündə bu əqidə deyəlim ki, Allah sözlə yaratdı dünyanı. Ki bizim sonra irfan ədəbiyyatında da kafirinun məsələləri ortaya gəldi. Kun fəyakun, yəni ol dedi, oldu. Və o iki hərif ki, kaf və nun, o kon sözündə olan, o sonra bir çox simvolik mətnlərdə artıq bir simvol kimi xilqətə can verən sözün, can verən həriflərin simvol kimi verildi. Nizami də həmin məsələləri Sirlər Xəzinəsinin əvvəlində izah edir ki, yəni xəlvət pərdələrini, pərdəyi xəlvət ki, bənən daxtənd, cilvəyi əvvəlzi, suxən saxtən, ilk xəlvət pərdələri ki, qalxdı, ilk parıltı sözdən oldu, ilk parıldayan söz oldu. Yəni, burada bir maraqlı məsələ çıxır ortaya. Tanrı iradəsi ilə xilqətin yaranmağının, varlığın, belə deyək, varlığa gəlməyinin arasında bir söz anlayışı var. O söz canlıdırmı, o söz bizim başa düşdüyümüz mənada sözdürmü, ümumiyyətlə o ara mərhələsi olubmu, yoxsa ki o söz özü şərti bir şeydir, Tanrının iradəsi artıq kifayət edirdi varlığın yaranmağına. Söz deyəndə təbii ki, ağızdan çıxan, düşüncədən gələn, yəni maddi dünyaya məxsus sözü nəzərdə tuturuq. Amma o məqamda hələ maddi dünya özü yox idi, amma söz var idi. Müasir elmdə sübut eləyir ki, hər şey üç mərhələdən ibarətdir də. Yəni, onun bir enerji forması var, bir dalğa forması var, bir də maddə forması var. Yəni, enerji forması düşüncəyə uyğundur, dalğa forması səsə uyğundur. Maddə forması da artıq rəngə uyğundur. Nəsimi deyir, bu dünyaya gəldim, rəngə boyandım. Yəni, Allah əvvəlcə düşünür dünyanı yaratmaq barədə. Və dünyanın modeli onun beynində hazır olur artıq. Hər şey, bütün nöqtələrinə qədər. Bir dənə onun dilə gəlməsi, ol deməsi ona görə ha, kifayət eləyir ki, artıq o dərhal təzahürə çevrilsin. Yəni, bir var o, belə deyək də, nominal şəkildə mövcud olur, bəli, potensial şəkildə. Nomen kimi var idi. Yəni, hələ düşüncədədir. İkincisi artıq o, fenomenal şəkildə mövcud olur. Yəni, təzahürə çevrilir, zahirə çıxır. Və yaradıcılıq prosesinin mahiyyəti bu üç keçiddən ibarətdir. Və Allah insanı da özünə bənzər yaratdığı üçün, insan da öz yaradıcılığında Allahın bu yaradıcılıq yolunu təkrar edir. Əvvəlcə düşünür, sonra dilə gətirir, sonra da əmələ keçirir. Avestada da bunu deyir də, əvvəl düşüncədir, sonra sözdür, sonra isə əməldir. Yəni, Quran da bunu təsdiq eləyir, sonra bütün filosoflar da bunu təsdiq eləyirlər. Hegelin məsələnin üçlü sistemi var. Orada əvvəlcə məntiq mərhələsidir, sonra təbiət mərhələsidir, sonra da insan mərhələsidir. Mahiyyət etibari ilə həmin o üçlü sistemi təkrarından başqa bir yeni bir şey deyil bu. Və deməli, sözün böyüklüyü ondadır ki, Nizami, məsələn, Füzuli, nə üçün onlar sözü bu qədər tərənnüm eləyirlər? Sözün özünü. Sözün özünü, hə. Söz həm yaradandır, yəni Allah özü sözdür.
Çünki Allah dünyanı özündən yaradıbdı. Başqa bir material yox idi. Deməli, yaradılanla yaradıcı material eynidir. İkincisi, həm yaradılış prosesidir söz. Çünki ol deyir və olur. Həm də yaranandır. Və bunların üçünün eyni bir mahiyyət itibariyle üçü bir şeydir. Ona görə də nizami fəlsəfi nöqteyi nəzərdən, irfani nöqteyi nəzərdən öz poemalarının bütün girişində bunu təkrar eləyirdi. Nə üçün girişdə eləyirdi? Ona görə ki, Nizami belə hesab eləyirdi ki, şairin işi Tanrının işinə bərabərdir. Yaradıcılıq prosesi mikro bir, belə deyək də... Onun kiçik variantıdır. Onun kiçik variantıdır, bəli. Və o şair Tanrını təqlid eləyir. Tanrının yanından yerə enmiş sözü yenidən qaldıraraq onun məqamına yüksəldir. Buna görə də o sözü tərənnüm eləyirdi. İkinci bir tərəfdən. Məsələn, Nizami deyirdi ki, o zamandan ki qələm yazı yazdı, dür saçdı, bu dünyanın gözünü ilk dəfə sözlə açdı. Çünkü qələm Muhammed şöyle ağaz kərd, çeşmi cəhan da besuxan bağız kərd. Cəhanın gözünü sözlə araladı, açdı. Hə, və yaxud da Nizami bir başqa beytində deyirdi ki, hər şeydən uzadır sözün məqamı, hər yerdə sevərlər sahib kəlamı. Məsələn, Füzuli deyirdi ki, can sözdür, əgər bilirsə insan, sözdür ki, deyirlər özgədir can. Yəni, görürsünüz, bax, burada Füzuli'də, indi mən Füzuli'nin geniş təfsirinə burada getmək istəmirəm, çünki söhbətimizin konusu Nizamidir. Amma Füzuli burada bir beytdə sözü iki anlamda işlədibdir. Biri, hər şeyi yaradan bir qüdrət, can verən, can sözdür, can sözdür, əgər bilirsən, bir də var, sözdür ki, deyirlər özgədir. Yəni, boş bir şeydir ki, görürsünüz mü, bu sözün ikili cəhəti ondan ibarət idi ki, biri sözün o ilahi məqamı var, bir də artıq onun insaniləşmiş, öz qiymətini, dəyərini itirmiş. Cəmiyyət tərəfindən və yenidən şairin borcu onu həmin ali məqama qaldırmaqdan ibarət. Düşdüyü yerə qaldırmaqdır da sanki. Bax, indi bizim, məsələn, orta əsrlərdə xüsusilə də İslam dinini deməli, hər fəhm başa düşənlər, tutaq ki, Şüara surəsində şairlər haqqında bir mənfi cümlə gedirsə, bir də bir müsbət cümlə gedir ardınca. Amma bunun yalnız o mənfi, negatif tərəfini götürənlər, şairlərə baskı, təzyiq eləyənlər, şairi, şiiri, sözü hörmətdən salmağa çalışırdılar. Hökümdarların gözündən salmağa çalışırdılar, cəmiyyətin gözündən. Nizami kimi şairlər, Füzuli kimi, Nəsimi kimi şairlər Qurana istinad edərək birbaşa Allahın yaradıcılıq missiyasına təşbih edərək şairin işini, sözün ülviyyət və qüdsiyyətini bir daha cəmiyyətin nəzərinə çatdırır. Qabaqca peyğəmbərlər, sonra şairlər gəldi, boş-boşuna deməyiblər Nizami. Mən sözü bizim gənc xanəndəmizə vermək istəyirəm. Buyur, Anar. Thank you.
çöker demərəm ben sənə. Çöker demərəm ben sənə, ondan da şirinsən. Can olacaksın, zulmet gece canan olacaksan yan gittin, gittin necə bəz tab eləsin hicrən zanı, o xəstəykən, o xəstəykən sən kimə dərman olacaksan, aman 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 aman. Sözün başlanğıcından danışanda, sözün ümumiyyətlə özünün yaranışından, nədənsə həmişə şeir gəlir adamın gözünün əvvəlində. Çünki şairlərimiz bu xüsusda o qədər deyiblər ki, qələm, şeir, söz, bu anlayışlar çox işlənib. Və mən elə alara qulaq asası Füzulinin, yenə Füzuli gəlir adamın gözünün qabağına. Çünki Füzuli daha çox əzbərimizdədir, deyir. Xocəstə Xızrıdır. Abi həyatı içmək üçün zaman zaman zülmətə qılır güzarı qələm. Yəni o qələm sanki dirilik suyunu içmək üçün həmişə gedir oradan mürəkkəbi götürür. Mürəkkəbi dirilik suyuna bənzədir və mürəkkəb qabını da qaranlıq dünyaya. Füzuli də, Nizami də Sirlər Xəzinəsinin əvvəlində həmin o zülmət məsələlərini, zülmətin içindən göz açdı, zülmətin içindən varlıq yarandı. Amma bayaq Əsədin dediyi beytdə də ki, o Çeşmi Cahan Rabbi Soxan Bazkərt, yəni təşbehdir təbii ki, dünya var idi, dünyanın gözünü açdı. Dünyanın gözünü açdıysa deməli əslində dünya yaranmadı. Dünya var idi, sanki yatmışdı. Sanki xəlvət pərdəsinin arxasındaydı. Və bu söz həmin o yoxluq pərdəsini cırıb, həmin o varlığı üzə çıxartdı. Buradan belə bir fikir yaranmırmı ki, əslində elə bir zaman yox idi ki, dünya olmasın. Çünki Tanrının yaradıcılığı ilə bağlı fikir irəli sürən ki, mübahisəli məsələnin biri ondan ibarətdir ki, elə bir zaman var idi ki, Tanrı var idi, Tanrıdan başqa heç kim yox idi, heç nə yox idi daha doğrusu və sonra yaratdı, ol dedi, oldu və kainat yaratdı. İkinci bir yanaşma tərzi budur ki, mümkün deyil elə bir zaman kəsiyi olmuş olsun ki, Tanrı olub, Tanrıdan başqa heç kim olmayıb. Çünki onda bunun yaradıcılığı olmayıb belə çıxır. Əgər yaradıcılığı yoxdursa, bunun Tanrılığı da dedi. Və hətta onun günəşə bənzədir İbn Rüşd ki, Tanrının yaradıcılığı günəşin şüalarına bənzəyir. Biz təsəvvür eləyə bilmərik ki, günəş var, amma işıq saçmır. Əgər işıq saçmırsa, bu nəyi günəşdir? Yəni, o baxımdan dünya, kainat, Tanrının yaratdığı nə varsa, o yaradıcılıq prosesi əbədi və əzəlidir və onda bu baxımdan götürəndə sanki elə bil ki, o söz, o ifadə ki, var ki, Tanrı ol dedi, oldu. Bunun özü biraz havada qalır elə bil, axı. Sual verdin, özün də cavab verdin ona. Yox, havada qalır da. Yəni, əslində, bütün deyilən cavablar, nə deyilə bilərdi, onları dedin. Amma içində bir o göz açmaqdan elə başlamaq istəyirəm. İnsan gözünü yumduqca zülmətin içindədir, qaranlığın içindədir. Kainat, varlıq və yaxud o dərkin özü, yəni anlayışın özü ki, anladın ki, sən varsan
dərk elədin ki, bu dünya var və səninlə bir bağlantı var onun arasında, o özü sanki gözü bağlı idi, ya yatmışdı, ya uyğuda idi, ya koma vəziyyətindədi ki... Yani onu yoxluq kimi qəbul eləmək olardı. Onu ədəm, bəli, bir yoxluqdu və o yoxluq, o qaranlıq da dediyin ki, oradan sözü götürürdü, Xızır ora, o qaranlığa, yaxud o həyatın başlanğıcı onun içərisində, o zülmətin içərisindədir ki, ədəbiyyatda çox işlənir bu misallar. O özü də həmin o heç neyin hələ... necə deyələr, zuhura gəlmədiyi, var olmadığı bir dövrdür. Amma Nizami də elə dediyim beytdə də onu deyir ki, bu zuhura gəlməyib, zahirə çıxmayıb. Ki özü də bir hədisdə buyurulur da, o mən gizli bir xəzinə idim, görünmək istədim, aləmləri yaratdım. Ki insan yaratmaq üçün deyir bunu əslində. Çünki insan yaranmasaydı, özünü tanıtmağın və ya bu dünyanı tanıtmağın, ya öz qüdrətini göstərməyin imkanı da olmayacaqdı. Yəni bu mənada ol sözü ki biz deyirik, o ol sözü də o hələ yoxluqdur. Heç nə yoxdur. Olu kimə dedi? Olacaqlar ki, tutaq ki, onlara dedi. Onlar özləri yoxdular axı. Bir. Bəli. Bu birinci variant. Amma dediyində ki, dünya və yaxud kainatda bütün nə ki var, onlar zahirən yox idi. Amma fikir olaraq. Fəbiyyidilər. Düşüncə olaraq, bu ya Əsəd müəllim ora toxundu başlanğıcda, düşüncə olaraq var idi o. Yəni düşüncənin özünə dedi ol, amma onu səsləndirmədi, sözə çevirmədi. İradə elədi. İstədi, iradə elədi. Yaxşı biz bir teatral bir quruluş verəndə bir şeyə, ona uyğun, məsələn, dekorasiya qurulur, ona uyğun giyilir. Yəni bir uyğunlaşma prosesi baş verir, orada bir mizan qurulanda məsəl üçün. İlahi və insan, Allah və bəndə arasında olan o həddi göstərmək üçün və yaxud o yüksəkliyi bu məsələ aşağıya endirə bilmək üçün və endirəndə də onun içində olan əsas nöqtələri itirməmək üçün həqiqəti məcazın içərisində də bir həqiqətə oxşar şəkildə ötürə bilmək üçün bizim üçün o ol deyə səsə çevirdi onu. Yəni əslində o sözün özü, belə deyək də, şərti və rəmzi bir. Bizim dərkimiz üçün. Bizim o halı, o məqamı, o situasiyanı anlamağımız üçün. Məsələn, bir şair həmin işi görür. Məsələn, bir həqiqəti insanlara çatdırmaq üçün nədən istifadə edirik? Təşbihdən, düzdür, istiarədən. Yəni, şeirin texniki vasitələri var ki, onlar o əsl həqiqəti müəyyən bir məcazlarla bəziyərək, biraz da xoş libası və anlaşılan şəkli salır. Və ilkin şəkli hər hansı bir sözün, bütün səmavi kitabları bura aid eləmək olar, ilkin şəkli ilə, məsəl üçün, bugünkü insanların arasında danışıldığı formanın arasında çox böyük fərq var. Həm mətn olaraq fərq var, həm təsir olaraq fərq var, həm danışan insanın özünün ora əlavələri var, jestikulyasiya var, mimika var, sözün özünün İnsanın ağzından yani yazılı bir sözün, ya göydən gələn sözün, ilahi bir sözün, insan dilindən çıxdığı ilə arasında böyük bir fərq var. İndi o necə olur? Əsl həqiqətdə o çılpaq, yalnız həqiqəti barındıran, bütün o məcazlardan azad olan Allahın özü kimi, bütün münəzzəh olan kəlmə, oradan gəlib bir insanın dərkinə yetişənə qədər müxtəlif libaslara bürünür. O, əgər o libaslara büründüyü halda ilahi başlanğıcını, İlahi necə deyərlər, o rabitəsini itirməyincə, hətta yenə deyirəm də, insana xas bütün xüsusiyyətləri özündə barındırıb, itirməyincə haqq sözdür. Yenə də haqq sözdür. Ki Nizami, məsələn, Gəncəvinin Sirlər Xəzinəsinin əvvəlində demək istədiyi budur. Mənim sözlərim mənə aiddir, amma bunun əsli başlanğıcı ilahidəndir. Məsələn, bu Sovet dövrü deyilən bir dövr yaşadı ki, tarixdə də bir çox məqamlar var da, məsələn, bir çox əsərlər var ki, şahlara həsr olunub, şəxslərə həsr olunub, quruluşlara həsr olunub. Onların hamısı itibat oldu, getdi. Sanki o quruluş bitdi, əsər də bitdi. Sözü də getdi. Şəxs dünyadan gedən kimi o söz daha bir də xatırlanmayacaq. Nə üçün? Çünki əslində o sözlər həmin o ilahi başlanğıcını itirmişdi. O sözü, o ilahi sözü götürüb şəxsə tabi eləmişdi, quruluşa tabi eləmişdi, dünyəvi bir hadisəyə tabi eləmişdi və onun içərisində olan o əsas xətti, o əsas can riştəsini onun
kesmişdi, koparmışdı. Həqiqətdən koparmışdı. Yani ol kəlməsində olan o başlangıç, ondan sonra gələcək, hər nə ki söz olacaq ki, haqla rabitəsini itirməyəcək, onun o həqiqətdən məcazı çevrilmiş bir halı idi. Nizami Gəncəvi qaranlıq aləmindən və yaxud başqa o Bəhram məsələn əsərlərini indi təhlil eləyəcək gələcək ki, Sirlər Xəzinəsi Nizami Gəncəvinin bu mənada sanki ən axırda yazmalı olduğu əsər idi. Onu birinci yazıb. İlk yazıb. Amma bir məsələni də deyim, digər qəzəllərində də ya ona qədər yazdığı qəsidələrin içərisində də bu sözlə bağlı, sözün ilahi məqamları ilə bağlı. Bəli, fikir verirsinizsə, o əsərlər yazılandan sonra, yəni sanki o qəzəliyyatı bitirəndən sonra keçdi böyük poemalara da, yəni zaman etibarilə... Sərməşqi qəzəllə, qəsidələrlə gedir. Bəli, 35 yaşından sonra bu əsərini Sirlər Xəzinəsində 35 yaşında təxminli 77-ci ildə bitirib, 1177-ci ildə. Yəni, və ilk əsəridir. Amma buna baxmayaraq, bütün o nəsihətamiz, ibrətnamələri bir yerə yığaraq, sanki insanın qocalan vaxtında, şairin qocalan vaxtında, biraz təbinin kəsərdən düşdüyü vaxtda, sonra daha sözlərin o mahiyyətinə deyil, fikirlərin üzərində, daha çox insanlara tanış olan, yaxud həyatda təcrübələri ilə yoxlanılmış fikirləri deməyə vacib olan, necə deyələ, hekayətləri bir yerə yığıb Sirlər Xəzinəsinin içində. Halbuki, Xosrov və Şirində və yaxud sonradan Yeddi Gözəldə, Leyli Məcnunda, digər əsərində İskəndərnamə bir kənara qoyur. Bu əsərlərin içərisində isə Nizami daha çılğındır. Daha o ilahi rabitədən çox dünyəvinin içərisində qarışdırır, öz fikirlərini deyir. Yəni, birbaşa burada, yəni Sirlər Xəzinəsindən başqa digər əsərlərində daha çox yaradıcıdır. Və o, bayaq dediyimiz ki, Əsəd müəllim dedi ki, enerji, yaradıcılığın əvvəlində aldığı enerjini, sanki o enerjinin o küpünə deyə girir, ya bilməyəm. İçində batıb qalır. Batıb qalır içərisində sonraki əsərlərində ki, indi bizim tamaşaçılarımız da digər əsərləri şərh eləyəndə. Gəli, gəlib ora, çatanda izah eləyəcək. Mən sözü yenə musiqiyə vermək istəyirəm. Buyur, Anar, yenə söz sənindir. Canana gülüm
sənə dost olmağıma cümle cahan düşmən olur Məni əhv eylə Məni əhv eylə Baxıb bir belə düşmənə gülür Harda görsən Sülfünden öpüp yalvararam Aşıdım Aşıdım Aşıda yoktur yazı divana Gülüm ay dadım Sensizim, senden uzak kimseni düşsün demerim Yetmeyir el seneye, yok sevrede hicrana gülüye Arif müəllim sözünə mən davam eləmək istəyirəm. Elə Arif müəllim də məsələyə doğru münasibət bildirdi. Mən belə düşünürəm ki, elə yön doğrudur. Niyə? Ona görə ki, Nizami sözün əsasına, kökünə və necə yaradılışına tamamilə fikrin bildiribdir və onu açıbdır. Sadəcə olaraq mənə elə gəlir ki, siz də mənə təsdiqləyəsiniz ki, tərcümədə bu itibdir. Yəni, təbii. Orijinalda kimsə oxuya bilsə Nizamini, Xüsusilə də Məxsən olur Əsrarın Sirlər Xəzinəsinin ön sözündəki Bismillahirrahmanirrahimlə başlayır. Bəli. Bunlar tamamilə açılıbdır. Yəni, sadəcə olaraq oxumaq və irfani fəlsəfi terminlərdən başlı çıxmaq lazımdır ki, onu oxuyasan, biləsən. Niyə? Çünki Nizami hamı kimi insanı heyvanın natiq bilir. Amma məsələ buradadır ki, insan nitqə başlamadan öncə də insan idi, elə deyil mi? Bütün insanlar kimi avası vardı, səsi var idi. Amma Bu səsi sözə çevirən nəsə var idi və bu insanın özündə deyildi. Niyə? Çünki minillərdir aslanlar, eyni cür səs çıxardılar, amma inkişaf yoxdur. Bəli. Bir ağaclar, heyvanlar, bütün yəni təbiətin səsi eyni cür qalır. Amma yəni, bu nədir ki, insanda inkişafa və səsi sözə çeviribdir. Buradadır ki, Allahın varlığı meydana gəlir və insanın insan olmasına yardım eləyən bir mahiyyət, bir vücud, bəzən ona cud da deyir, bir qudrət. Belə deyim ki, artıq öz hökmünü verməyə başlayır. Nizami bunu belə deyim ki, konkret olaraq tamamilə bütövlüklə açıqlayıb. Baxın, biz məsələn, hər şeydə Allahı yaradan hesab edirik. Amma Nizami Allahı təhcə yaradan, yəni xəlq eləyən hesab etmir. Allah həm muxtəridir, həm mübdidir,
Həmi, məsələn, Nizami deyir, əqli Allah yaratmadı. Əqli Allah mührəkə ki, rişdəyə tariki əql deyir. Yəni, əql bir çeşmədir ki, var idi. Allah sadəcə olaraq sözlə, sanki təsbih dənələrini o rişdəyə süzdü, düzdür. Bəli, yəni burada çox maraqlı sözlər var. Baxın, gör necə başlayır. Deyir, Bismillahirrahmanirrahim, həz kilidi dərgənci həkim, fatihəyi fikrətü xətmi suxun, Ya soxan namı Xuday əst, bəru xətm kon ki, Bismillahirrahmanirrahim, həkimin ki, bir, bəzi təfsirçilər bunu Allah hesab edirlər, bəzi təfsirçilər bunu Nizamin özü deyirlər. Yəni, həkim elə həmən həkim Nizamidir. Hər halda bunu hikmət sahibi deməkdir. Bəli, və ümumiyyətlə o hikmət sözünün kökündədir. Həkimlikdir yalnız. Yani. Biz o da qeyd edeyim tamaşaçılarımız üçün bəzən klasik ədəbiyyatda həkim sözü çıxanda bu təbib mənasında deyil. Yəni bizim indiki anlamda həkim o vaxt təbib adlanırdı. Amma o vaxt həkim deyirlər hikmət sahibinə, ağıllı adamlara, filosoflara. Həkim o kimə deyirlər? O adam ki, əlində doğru bir tərəzi var. Yəni mizan, mizanı bilir və hökm verə bilir. Hökm vermək də hər adamın işi deyil. Gərək bütün o ətrafda olan bütün ədalətə, həqiqətə, hər şeyə əhatən olsun. Ona görə Nizami deyir ki, Fatihəyi fikrət. Əslində Nizami nə deyir? Deyir, bu səs, bu ava Stol da tərpədirsən səs eləyir, dağ da, daş da, hər yerin səsi var, amma nə vaxt əsas söz başlayır? O zaman ki, fikrət, təfəkkür açılmağa başlayır və söz, yəni bu dil, bu ağız bağlanmağa başlayır. Fatihəyi fikrət o. Xətmi suxun, nami Xuday əst bəru xətm. Qon niyə? Deyir, Allahın adını gətirəndən sonra sənin bir heyvan kimi, ətdən, qandan, sümükdən yaranan bir varlıq kimi danışığın bitir və təfəkkürün başlayır. Ondan sonradır ki, artıq təfəkkürünün səsidir ki, özünü göstərir. Niyə? Sən çevrilirsən müxtəriyə, mübdiyə. Axı, bunlar bundan sonra deyilən bütün bu sifatlar təhcə Allaha xas deyil. Çünki insan da müxtəriyədir. İnsan da mübdiyidir. İnsan da muhrikeşdir. İnsan da aydındır, roşəni bəxşdir ki, burada deyir. Baxın, gör nə gözəl deyir. Deyir ki, Mubdi hər çeşmi ki, cud işəst. Yəni Allah mahiyyəti olan bütün çeşmələrin çeşmə nədir? Hər daim coşmaqda və yaratmaqdadır. Deməli, Allah o çeşmə deyil burada, bu müstəyədə. Ki, cud işəst. Əgər cudu olmasa, deməli Allah mahiyyəti, mənası olan və tükənməz bir, ona görə deyirə, deyir, piş vücudu həmi ayəndiqan, Deyir, həm bütün gələnlərdən qabaqsan, həm bütün gedənlərdən sonrasan. Deməli, bir əvvəli axırı olmayan bir mahiyyət çeşməsinin mübdiidir, xaliqi deyil. Niyə mübdiidir? Çünki təfəkkür, əgər dayanıqlı bir təfəkkür olsa, inkişafa məruz qalmasa, o ölümdür. Hərəkətsiz olmalıdır. Ona görə də mübdi, yəni əslində bidətçidir Allah, yəni yenilikçidir. Allah təfəkkürdə hərəkəti, səyyaliyyəti, səyəranı və inkişafı, təcəddüdü sevir. Yəni sən təcəddüdü sevməsən, yeniliyi sevməsən, ümumiyyətlə Allahdan, tərəqqi sevməsən, Allahdan uzaqsan. Sonra deyir, muxtəri, ancaq vücud işəst. Allah vücudu ixtira edib. Xəlq etməyib. Bunlar vacib şeylərdirlər yəni, təsəvvüfdə və irfanda. Bunlara diqqət eləmək lazımdır. Nizamidir bu. Nizami heç nəyi öz başına demir. Hamısını Qurana əsasən, dinə əsasən, mənəviyyata əsasən, həqiqətə əsasən danışır. Allah vücudu ixtira edibdir. Vücud, niyə ixtira edibdir? Çünki özü piş vücuddur. Vücuddan əvvəldir, belə deyir. Elə deyilmi? Piş vücuddur. Ona görə də bu vücudu ixtira edibdir. Vücud ümumiyyətlə, Allaha hətta vücud bağışlamaq özü bir Allaha kiçitməkdir. Elə deyilmi? Baxın, biz məsələn dənizin adını gətirəndə bir təsəvvür yanar dənizdən. Amma Xəzər dənizi barəsində danışanda hamısı bizim ağzımızda deyil ki, elə deyil. Biz böyük bir mənadan bir sözlə təsəvvür yaradırıq. Təsəvvür yaratmağa çalışırıq. Daha doğrusu çalışırıq. Sonra gör nə gözəl deyir. Baxın, əql məsələsində. Deyir, muhrikeşi reşteyi bari ki, əql. Bayaq söylədiyim kimi. Roşəniyə didəyə tariki əql. Deməli, əql heyvanda da var. Sadəcə insanla heyvanın fərqi budur ki, insanda bir muhrikeş var. Hamarlayır onu. Yəni, insanın əqlini müzəyyən eləyən, bəziyən, hansı ki, burada misal gətirir. Hətta deyir ki, günəşin də kəmərini o işıqdan belinə kəmər bağladın. Əgər sən günəşin işıqdan belinə kəmər bağlamasaydın, heç günəş yenə də parlamayacaqdı. Demək ki, biz o günəşik ki, o kəmərimiz
ışıqdan, mahiyyətdən, ibdadan və ixtiradan bağlanmasa, bizim əqlimiz tarikdir. Qaranlıqdır, zülmətdir. İskəndər harada getdi ölməzliyi axtarmağa? Zülmətdir. Elə əqlin içində getdi ölməzliyi axtarmağa, tapa bilmirdi. Niyə möhrikeşi yox idi? Və eyni zamanda burada Nizami görür necə gözəl işarə edir sözə. Deyir, ölməzliyi axtarırsansa sözdən danışmalısan. Niyə sirlər xəzinəsi? Çünki ölməz o şeydir ki, o söz olaraq sirrini qoruyub saxlaya bilir görməli. Allah Teala ölməzdir, eşq ölməzdir, bütün o gözəl mənalar ölməzdir. Çünki bunların sirlərinin sandığını aça-aça yenə də yeni sandıqlar, yeni sirlər tükənmir. Və ardı da gəlir də, o Füzuli, Allah rəhmət eləsin, gözəl demişdi onu ki, əski olmaz qəmimiz, bunca ki bizdən qəm alıb, hər gələn qəmli gedər şadı gəlib yanımıza. Əslində, hər şad gələn bizdən qəm alıb gedir və məntiqlə azalmalıdır. Amma bizdə nə olur? Azalmır. Əslində, böyüyür, çoxalır, biraz da artır. Və sənin dediyin məsələyə uyğun olaraq ki, yəni əslində o sirlər açıldıqca əslində bəlkə altındakılar biraz da çoxalır. Bəli, bəli. Və ona görə də Nizami deyir ki, biz deməli Allahın sözünü dedik, adını dedik, sükut etdik, təfəkkür etdik. Artıq ondan sonra bizim ətimiz, qanımız deyil, bizim sözümüz təfəkkür olaraq danışmağa başladı. Ondan sonra biz yaradıcı bir insana çevrildik, müxtəriyə çevrildik, öz əqlimizin qaranlıq dünyasını aydınlada bildik, ondan sonra danışmağa haqqımız var. Bəli, bəli, ondan sonra biz artıq sirlər xəzinəsinə başlaya bilərik söz olaraq və bəli, ona görə də bəli. Nizami bütün o xəmsəsi boyu, bütün əsərləri boyu, siz söylədiniz bəlkə də axırda bunu yazmalıydı, amma mən belə hesab edirəm, doğrudadır, əvvəldə oydu bu. Çünki o əslində içinin o ağırlığına görə deyirəm, daşdığı yükə görə deyirəm ki, elə mövzulara toxunur ki. Maraqlı bir cəhət var orada ki, o həm də elə bil ki, sonra yazacağı əsərlərin anonsunu verir. Ki, anonsunu verir. Sözüm burada belə ağır olacaq. Və tək bu əsərdə də öyle ha. Bütün əsərlərində özündən sonraki əsərlər bəli. Yazacaq. Onlar haqqında sanki məlumatı. Bəli, mesela Xosrov və Şirində Leyli və Məcnunla misal çəkir. Misal çəkir. Müqayisə eləyir. Biz belə söhbətimizin sonuna yaxınlaşırıq. Amma bu mərhələni, yəni nizamini mərhələ-mərhələ, pillə-pillə davam elətdirəcəyik, əziz tamaşaçılar. Amma o bayaqki sözün üstünə qayıdıram ki, o Füzulinin yenə sözü ilə sitat getirəcəm, deyir, ver sözə ehya ki, tutduqda səni xabı əcəl, edə hər saat səni ol uyğudan bidar söz. Nizami sanki əvvəldən həmin o yuxudan durğuzan, oyadan, varlıq yaradan söz haqqında danışır və sanki özünün sözünün anonsunu verir ki, mən belə söz yaratmağa çalışıram, mən qeybət, həcviyyat, ləğviyyat bundan yaratmıram, məhz ruh verən, can verən, xəllaqiyyəti olan sözə köklənmişəm və Nizaminin elə o cür sözə köklənməyinin də səbəbidir ki, artıq 9 ilə yaxın keçir onun təvəllüdündən, artıq az qala 1000 ilə yaxınlaşır ki, Nizaminin əsərləri şərqi də, qərbi də öz ağuşuna alıb və indi də maraqdan düşmür və hər dövr sanki oradan yeni nələrsə kəşf edir və biz də artıq 21-ci əsrin 25-də birini arxada qoymuşuq, amma yenə də Nizamidən danışırıq, ölkədə Nizami ilə elan olunub, Nizaminin düşüncələri, fikirləri araşdırılır, öyrənilir və bu da elə səbəbkar oldu ki, onun özünün dediyi kimi həmin o xəllaqiyyəti olan sözdən yaradıb, ona nail olub, yəni o istədiyinə çatıb. Yoxsa ki, çoxdan unudulardı elə Nizaminin özünün dövründə yüzlərlə şairlər olub ki, bir kəlmə sözü indiki dövrə gəlib çatmayıb. Əziz tamaşaçılar, söhbətimizin vaxtı başa çatır həmişə. Əslində, biz elə bir növ yeni mövzuya giriş edirik, yeni bir ürəyimiz açılır ki, nələrsə danışaq, artıq zaman bitir. Amma növbəti söhbətlərimizdə Sirlər Xəzinəsinin elə özünün içində elə hər dəsə bizim fikrimizlə bir 7-8 mövzu üzərində geniş danışacağıq ki, sonra obrusu poemalar, dastanlara da keçəcəyik. Bugünlük isə sizinlə sağollaşırıq, əziz tamaşaçılar. Sağ olun, sağ olun, qalın.